İyunun 20-də gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim şimal qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-25 dərəcəC istidə, gündüz 30-35 dərəcəC istidə dərəcə isti olacaq. Atmosfer təzyiqi 759 mm civə sütun olacaq. Nisbi rütubət gecə 65-75%, gündüz 45-50% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Lakin gündüz Balakən şəhərinin bəzi yerlərində qısa müddətli yağış yağacağı gözlənilir. Şimşək çaqajacağı dolduşacağı ehtimalı var. Şək küləyəsəcək. Havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 30-38 dərəcə isti olacaq. Dağlarda gecə 11-16 dərəcə isti, gündüz 19-24 dərəcə isti olacaq.